Sonda daim alıcıların rəğbətini qazanan Azərçay sərhədləri aşaraq beynəlxalq tədbirlərdə də ölkəmizin çay mədəniyyətini uğurla təmsil edir. Azərbaycanın ən keyfiyyətli çay kollarından toplanaraq müasir və xüsusi texnologiyalarla istehsal olunan Azərçay, Moskvada keçirilən və dünyanın bir çox ölkələrinin aparıcı qida istehsalı şirkətlərinin iştirak etdiyi beynəlxalq qida sərgisində ölkəmizi layiqincə təmsil edərək iştirakçılar tərəfindən böyük maraqla qarşılanıb. Bergamot tətirli və müxtəlif növləri ilə daim alıcıların rəğbətini qazanan Azərçay, sərhədlərimizdən kənarda keçirilən beynəlxalq tədbirlərdə də ölkəmizin çay mədəniyyətini uğurla təmsil edir. Müasir standartın tələblərinə cavab veren Azərçay tanınmış çay markaları ilə belə rəqabət apararaq artıq Rusiyada da ölkəmizi uğurla tanıdır. Üstəlik Azərçay Beynəlxalq Max 2013 sərgisinin tərəfdaşı da olub. Qeyd edək ki, hər bir ölkəni təmsil edən, onu dünyaya tanıdan və mədəniyyətini təbliğ edən məşhur markalar var. Azərçay da Azərbaycan çayının şöhrətini bərpa etməklə yanaşı, həm də ölkəmizin çay mədəniyyətini qürurla və layiqincə təmsil edir. Ölkədə keçirilən bir çox beynəlxalq tədbirlərdə də qonaqlara təqdim olunan Azərçay hər kəs tərəfindən sevilərək qarşılanır. Çayda dadan hər bir qonaq növbəti dəfə ölkəmizə gəldiyində yenidən bu milli markanı əldə etməyi və dadmağı arzulayır. Azərçay markası Azərbaycanlıların xaricə qürurla apardığı sevimli hədiyyədir.